Qəbul imtahanlarının ilkin mərhələsinin nəticələrinə əsasən Samux rayonundan həm də ali məktəbə sənəd verənlərin, həm qəbul imtahanlarında keçid balını toplayanların sayı azalıb. Bütün bunlara rəğmən əvvəlki illərlə müqayisədə yüksək bal toplayanların sayının qismən artması qənaətbəxş nəticə hesab edilir. Bu il Samux rayonu üzrə məzunların cəmi 50% ali məktəblərə sənəd verib. Qəbul imtahanlarında iştirak edən məzunların sayının azlığı nəticələrə də təsirsiz ötüşməyib. Samux rayon təhsil şöbəsindən verilən məlumata görə keçid balı toplayan məzunların sayı 100-ü keçib. Sevindirici haldır ki, ikisi şəhər, biri kənd məktəbi olmaqla 3 məzun 600 baldan yüksək nəticə göstərib. 485 nəfər şagird 11-ci sinifdə oxuyur hazırda. Onlardan 241 nəfəri Dövlət İmtahan Mərkəzi tərəfindən keçirilən ali məktəbə qəbul imtahanında iştirak etmək üçün sənəd vermişlər. Deməli, 120 nəfəri bu sənəd verən şagirdlər içərisində 120 nəfər keçid balını keçmiş, 16 nəfər 400-600 bal arası nəticə göstərmiş, 3 nəfər isə 600-dən yüksək bal göstərmişdir. Samux rayonunda bu ilki məzunlar daha çox 1, 3 və 4-cü ixtisas qruplarını seçiblər. 500-dən yüksək bal toplayan əksər məzunlar arzusunda olduqları ali məktəblərə düşə biləcəklərini deyirlər. Suallar da asan idi. Yəni 548 bal topladım. Azərbaycan Dövlət Neft Akademiyasının Neft-Qaz Mühəndisliyinin fakültəsini seçmək istəyirəm. Tarix müəllim olmaq istəyirdim. Onun üçün 3-cü qrup hazırlaşdım və 527 bal topladım aprelin 30-unda imtahanda. Çox rahat idi imtahan, suallar asan düşmüşdü. Ötən il Samux rayonu üzrə məzunlardan 142-si tələbə adını qazanıb. Xəyələ Mürsəl, Natiq Hüseyin, Elgün İsaoğlu, Seymur Əlizadə, Samux.